biri 50'dir, biri 5 manatdır. Hansı 50'dir, hansı 5? 50 budur bak. Bak bu da 50. 5'i kırdalaya bilərsin. Yox, kırdam yoxdur valla. Bak 50 manatı her adama görsətsin, elinden alıp kaçarlar. O birisi 50 manatı görsətsin hamıya. Sağ ol. Amerika'da popüler prank çeken Adrian G. maraqlı bir prank çekip, o özünü görmə qabiliyyəti məhdud olan insan kimi qələmə verərək, 50 dollarını insanlara uzadıb, 5 dollarımı xırdala deyərək insanların dürüst olduğunu yoxlamaq istəyib. İnsanlar görmə qabiliyyəti məhdud olan insanın 50 dollarını 5 dollar əvəzinə xırdalayıb, onu aldadacaqlarmı? Hello? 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 Yeah. Sorry, do you have change for a five dollar note? Maraqlıdır ki, inkişaf etmiş Amerika cəmiyyətində onu aldatmaq istəyənlər az olmayıb. Biz de eyni prankı Azərbaycanda mədəniyyəti və insanlarına həmişə tənqid etdiyimiz bir cəmiyyətdə həyata keçirdi. Nəticə necə oldu bilmək istəyirsiniz, buyurub izləyə bilərsiniz. Hara gedirsiniz? Stanovkaya? Yox, mənə 5 manatım var burada. 5 manatımı xırdalamalıyam. Mənə kömək edə bilərsiniz? Gəlin bura. 5 manatımı xırdalamalıyam. Pulu qoyun cibimizə. Yox, 5 manatımı. Haradasınız siz? Burada kiosk var, gedin. Pulunuzu qoyun cibimizə. 5 manatı xırdalayın da mola. Mən xırdalaya bilmərəm. Burada kiosk var, xırdalayarlar. Kömək edə bilərsiniz mənə? Kömək. Para götür, hara gedirsiniz? Məndə burada 5 manat var. 5 manatı xırdalamaq lazımdır. Dəqiq, buyurun. 50 manat, onu qoyun. Kömək edə bilərsiniz mənə? Kömək. Məndə 5 manat var, onu xırdalamaq lazımdır. Xırdalaya bilərsiniz. 5 manat. Edə bilərsiniz, 5 manatım var, onu xırdalamaq lazımdır. 5 manatımı xırdalaya bilərsiniz. O 50 manat. Hansı? Mənə kömək edə bilərsiniz? Kim lazımdır? Mənim 5 manatım var, onu xırdalamaq lazımdır. Xırdalaya bilərsiniz. 5 manat deyil, 50 manat. Hansı? Bu 50 manat. Xırdalayın da o 5 manatı. Bu 50 manat. Bizdə 5 manatdır. Xırdalaya bilərsiniz? Olar. 5 manatımı xırdalaya bilərsiniz, kömək edin. 5 manatı? 5 manatı ilə 50 manatdır. Xırdalayın da 5 manat olmalıdır. Nədə? 5 manatımı xırdalaya bilərsiniz? 5 manat verir, 50 manatdır. 5 manat olmalıdır orada. 50 də 50. 5, 5, 5. Ay kişi, 5 buradadır, 50 buradadır. Alın. Qoy cümə. Siz kömək edə bilərsiniz? Mənim burada 5 manatım olmalıdır, onu bir xırdalamaq lazımdır, yol pulu lazımdır. 5 deyim var burada, onu xırdalayayım da. Xırdalayayım? Aha. Can da burada xırdalayayım. Siz? Tabii ki, sizsin. Qardaş, mənim burada xırdalamağa pulu lazımdır. 5 manatı xırdalaya bilərsiniz burada. O birisi bu cibə, o birisi çox. O bir 50 manatı. Getməni yetsən, Cabrə, hala qoy, hala. Kimsə kömək edə bilər? Kimsə kömək edə bilər? Mənim burada 5 manatım var. Onu xırdalaya bilərsiniz. 5 manat mı? 5 manatı? Manatı var, 5 manatı. Manat var, bak. Haradasınız? 5 manatı. Kimsə var, kömək edə bilərsiniz. Kömək edə bilərsiniz. Kömək edə bilərsiniz. Kömək edə. Getmək yox, məndə burada 5 manat var. Magazin tapa bilmirəm. 5 manat xırdalaya bilərsiniz. Yox, xırda yoxdur. Magazin. Bilmirəm, qoy cibə 50 manatını bir yerdə çıxar. Cibə qoy. Hansıdır 5 manat, hansıdır? 8 manat. 50 manat qoyacaq. O keçəli. Kömək edə
edə bilərsiniz 5 manat xırdalamağa. 5 manat. Sağ sağ, sağ sağ qardaş. Kömək edə bilərsiniz. Hara getməlisən? Bəqə məndə burada, qardaş, məndə burada 5 manat var. Ona xırdalaya bilərsiniz. Gözlə, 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 gözlə. Çox sağ ol. Kimsə var? Kömək lazımdır. Kimsə var? Kömək lazımdır. Kimsə, hə? Kömək edə bilərsiniz mənə? Mənim 5 manatım var, onu xırdalamaq lazımdır. Xırdalamaq? Aha, 5 manat. 50 manatda xırdalamaq. 50 deyilir. Gözlə, gözlə. Burada mağazinlərdə xırdalaya bilərəm. Kömək. Hara getməkçisən? Mənim 5 manatım var, onu xırdalamaq lazımdır. Burada şurada yer yoxsa. Gəl burada 5 dənə manat lazımdır, çox lazımdır. Gəl burada tükən var, oradan şeydən xırdalayaq. Mənim ayağım ağrıyır, bayaqdan gəzmişəm, tapa bilmirəm 5 manat. Hara nədir? Çox sağ ol, çəkiliş edir, sağ ol. Kimsə var, kömək edə bilər. Mənim xırdaya ehtiyacım var. Nə qədər, mən deyirəm. Burada 5 manat son. Hə, burada ləq onu. 5 manat, hə. Bunu saxla. Cənab, çox sağ olun, çəkiliş edir. Minnətdar, insanlıqdan əsəl. Sağ olun. Sağ olun. Kimsə var, kömək lazımdır. Kimsə var, kömək lazımdır. Mən dilənçi deyiləm. Mənim bu 5 manatımı xırdalaya bilərsiniz. Mən sizə qəfik verməsin. Aa, mən dilənçi deyiləm, mən 5 manatımı xırdalamaq lazımdır. Xırda yox. Yox, bayaqdan gəzirəm, tapa bilmirəm. Xırdalaya bilərəm. Bayaqdan gəzirəm, tapa bilmirəm. Kimsə aparsın səni, mağazında xırdalayın. Xırdalayın da bu 5 manatım olar, mümkünsə haldadır. Buralarda mağazında. 5 manat xırdalayın da. 5 manat deyil, o 50 manat. Yox. Buralarda mağazında xırdalayıb verə bilərik. Olar, mümkünsə. Mənə 5 manat xırdalamaq lazımdır. 5 manat xırdalamaq. Sən qatıdın mən xırdalamaq. Qatıdın mən xırdalamaq. Qatıdın mən xırdalamaq. 5 manatda o da gək. 50 manat. 50 manat da cibə. Tez get, dəyəcək. Kimsə var? Kömək lazımdır. Kimsə var, kömək lazımdır. Məhz. Yeni məhz. Mənim burada 5 manatım var, onu xırdalamaq lazımdır. Onu uşaqlardan, deyilədə mənim, asaqqal adamdan tapırdan. Sağ ol, sağ ol. Yox, məndə burada 5 manat var, onu xırdalamaq lazımdır. Valla, məndə yoxdur, qardaşım. 50 manatı orada salarsan, ehtiyatda ol. Yox, qardaş, valla, məndə yoxdur, üzrəyəsə belə. Gözə 50 manat da var da salarsan, 50 manat da var burada. 50 manat da 2 dənədir. 50 manatı ayrı qoyucu ilə, deyəm, bax, bu 50 manatdır, bunu o ayrı qoyur, bunu ayrı qoyur. 5 manat olur, deyəm, bu 5 manatdır, onu gizlət, 50 manatı gizlət. Bu yuxarıcı vəzədə ora qarışdırma da, ora qoyma ona. Çox sağ ol. Götərlər, gedərlər. Çox sağ ol. Yol keçməzsən, kömək eləyin. Yox, sağ ol. Kimsə kömək edə bilər, köməyinizə ehtiyacım. Mənim burada 5 manatım var, onu xırdalaya bilərsiniz. Yox, qardaş, mən... 5 manatım var. 5 manat öyrə 50 manat da var onun pulun yanında. 2 dənə puldur, hansıdır 5 manat? Biri 50-dir, biri 5 manat. Hansı 50-dir, hansı 5 manat? 50 budur, bax. Bax, bu da 50. 5-i xırdalaya bilərsiniz. Yox, xırdam yoxdur, valla.
Bak 50 manatı her adama görsetsin, elinden alıp kaçarlar. Sağ ol. O birisi 50 manatı görsetme hamiye. Sağ ol, sağ ol. Tabii, sağ ol.